May ayının 8'i 2021. yıl. Bu bir başka maydı. 2021. yılın may ayının 8'inden 1992. yılın may ayının 8'ine seyahat edeceğiz. 1992. yılın may ayının 8'i Azərbaycan xalqının, Azərbaycan dövlətinin tarixində ən xəcalətli rəqəmlərdən biri ilə yadaşımızda həkk olunub. 2020. yıl noyabr ayının 8-də biz 8 rəqəmini reabilitasiya etdik. Məğlub rəqəmdən qalib rəqəmə çevrildi bu. 1992. ilin may ayının 8-nə qədərki vəziyyəti yaxşı xatırlayıram. Qarabağda gedən prosesləri dərindən izləyən reportyor kimi bütün o məğlubiyyət millimetrlərini, santimetrlərini yaxşı xatırlayıram. İnsanların üzündəki panika, çaxnaşma, hakimiyyətə olan etimadsızlıq, Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparan, quduzcasına mübarizə aparan bir sıra qüvvələrin Azərbaycan xalqının, Azərbaycan dövlətinin taliyi ilə oynamaq həvəsi, oynamaq cəhdləri, ehtirasları məhz belə bir məğlubiyyətə gətirib çatdırdı. Bugün biz artıq Şuşadayıq. 1992-ci il may ayının 8-də itirdiyimiz 2020-ci il noyabr ayının 8-də qaytardığımız Şuşada. Biz o Şuşanı heç vaxt unutmamalıyıq. Amma bir nüansı da heç vaxt yadımızdan çıxarmamalıyıq. 1992-ci il may ayının 8-dən sonraki Şuşa, dağıntılar Şuşası, xarabalıqlarla müşayiət olunan Şuşanın məsuliyyəti yalnız ermənilərin çiynində deyil. Həm də AXC müsavat cütlüyünün hakimiyyət uğrunda mübarizə aparmasının nəticəsində yaranmış qarşılığın üzərindədir. Və əgər bugün kimsə Azərbaycan dövlətinin, Azərbaycanın Müzəffər Ali Başkomandanı İlham Əliyevin, ölkəmizin birinci döyüşçüsünün müvəffəqiyyətini, qələbəsini şübhə altına almaq istəyirsə, o həyatının, taleyinin, avtobiografiyasının ən böyük vicdansızlığını eləyir. Ona görə ki, bizi bu qələbəyə məhz Əliyev əskəri, Əliyev döyüşçüsü, Əliyev qələbəsi daşıdı. O daşınan məsuliyyətlə bu daşınan qələbə arasında çox böyük bir məna var. Fəlsəfi məna var. Azərbaycan dövləti və Azərbaycan xalqı 1992-ci ildən 2020-ci ilədək layiq olmadığı məğlubiyyətin içində yaşadı. 2020-ci il noyabr ayının 8-dən başlayan hər saat isə Azərbaycan dövlətinin, Azərbaycan xalqının, Azərbaycan vətəndaşına onun layiq olduğu qələbənin içində yaşamağa öyrədir. Biz məğlubiyyət sindromundan çıxmalıyıq və çıxmaqdayıq. Qalib dövlətin vətəndaşı özünü məhz qalib kimi aparmalıdır.